Ukrayna prezidenti Volodimir Zelenski ABŞ-nin keçmiş prezidenti və hazırda Ağ Ev rəhbəri vəzifəsinə namizəd Donald Trump-ı Kiyevə səfərə dəvət edib. RTV Sferaz istinadən xəbər verir ki, o bu barədə Yaponiyanın NHK telekanalına müsahibəsində bildirib. Zelenskinin sözlərinə görə telefon danışığı zamanı o, Trump-ı Ukraynaya səfərə dəvət edib və qeyd edib ki, Trump Ukrayna haqqında nəsə bilmək istəsə gəlib şəxsən görə bilər və ya məndən soruşa bilər. Biz onun komandası ilə danışdıq. Cənab Trump mənə istənilən suala hazır olduğunu və onun telefon nömrəsinin məndə olduğunu söylədi, deyə Ukrayna prezidenti bildirib.